öz adına keçirtmək hüququ yoxdur. Amma keçirib. İnanın ki, bu məqsəd yönlü müqavilədir. Ondan torpaq istəyirsə, mən elə bilirəm, bu da vicdana sığan şey deyil. Mənim 4-cü mikrorayondakı evimi niyə qoydu satmağa? Bu söhbətlər nəyə lazım idi? Bir belə 9 milyonluq xalq baxsın. Mən getdim, o qadını gördüm ki, o nə çirkin içindədir. Bütün münaqişə ancaq bu bir sot torpağın üstündədir. Bilmədim, cimməni vurdu nətə. Başım gicəlləndi, yıxıldım yerə. Bu ortalıqda qalanda, küçədə qalanda. Buna kim yazdıracaq? Bax, söhbət burada gedir. Siz bilirsiniz mi nə var? Mən bir 25-30 il olar oralara gəlmirəm. Məni narahat eləməyin. Mənim kimi xala oğlu var ki, xalasına və xalasının qızına belənçi bağlı. Yer söylə, sən yer söylə. Sən geri söylə. Çıxarışla. Get evindən arağı çatdı. Get qapını dedim, ör. Adamın evinə hamı gələ bilər, hamı da yer, hamı da içə bilər. Bu nə söhbətdir? Mən başqa bir aləmin insanıyam. Özünüz bilərsiniz nə edirsiniz. Qayabaşı əhlindən İsayev Tahir mənim pulumu versin qəpiyinə kimi. Daha elədiyim burnundan. Mən bu auditoriyaya bir sual verirəm ki, mən nə üçün qıranılıram burada? Ən böyük günahlar nəfslə başlanır. Sizlərin də hər hansı bir problemləriniz varsa, mütləq Dünya TV simalar verilişinə müraciət edin. Biz sizə mütləq yardımcı olmağa çalışacaq. Verilişin baş sponsoru Tumurcuq Uşaq Bağçası.